Şöhrət ordenli millətvəkili Çingiz Qənizadə geriyə baxanda: "Keçmiş sənin arxanca gəlirsə, sən mütləq yaxşı insan olacaqsan." Onun keçdiyi həyat yolu və gəldiyi nəticə: "Kim olursan ol, daimi qala biləcək bir rəhmət qazanmağında və savab işlərində." Millətvəkili seçilmək üçün 20 il seçkilərdə iştirak edən Çingiz Qənizadə niyə ruh düşkünlüyü yaşamadı? Həm səbirli olmuşam, həm də təbii ki, dözümlü olmaq lazımdır. Həyatda mübarizliyi seçən millətvəkilinin etirafları: "Biz seçicinin yerlərdəki probleminə kömək etməliyik." 26 noyabr saat 10:30-da geriyə baxanda.